Salam müəllimlər, bugün sizlə birinci sinifin izahını bölüşəcəm. Birinci sinif şəkilli suallardır. Yəni rəsmlər belə deyim, əzbərləmək lazımdır. Çünki suallar düşür. Yəni qəbula şəkilli suallar çox düşür. Bilirik ki, təsvircə sənətin 5 ən qədim növü var. Bunlar qrafika, rəngkarlıq və yaxud da boyakarlıq, dekorativ tətbiqi sənət, heykəltaraşlıq və memarlıqdır. Bunların da hər birinin özünə xas xüsusiyyəti, xarakterik belə deyim, xüsusiyyətləri var, ifadə vasitələri var və hər birinin də yaranma tarixi var. Gəlin birinci baxaq qrafikaya. Burada sahildən uzaqda Altay Hacıyevə məxsus olan bir rəsm əsəri görürük. Qrafika növündədir. Qrafikanın ifadə vasitələri xətt, ştrix, ton. Bunlar qrafikanın ifadə vasitəsidir və qrafika insanların daşlar, qayalar üzərində çəkdikləri təsvirlər zamanı əsası qoyulmuşdur. Daha sonra gəlir rəngkarlıq və yaxud da boyakarlıq da deyilir. Burada da Bəhruz Kəngərlinin Çoban sürüsü ilə əsərini görürük və rəngkarlıq növünə aid olan bir rəsm əsəridir. Eyni zamanda məşə janrında olan rəsmdir. Daha sonra heykəltaraşlıq. Heykəltaraşlıqda da Nizami Gəncəvinin heykəli göstərilir burada. Burada Fuad Əbdürrəhmanova aid olan bir əsərdir. Heykəltaraşlığa xas xüsusiyyəti üç ölçülü olmasıdır. Yəni, belə deyim, onu hər tərəfdən müşahidə etmək olur. Bir tablo nə qədər böyük olsa da biz ona üç ölçülü deyə bilmərik. Çünki tablonu hər tərəfdən müşahidə etmək olmur axı. Yəni, onu yalnız, belə deyim də, öndən baxmaq olur, öndən seyr etmək olur. Ona görə üç ölçü yalnız heykəltaraşlığa xas olan bir xüsusiyyətdir. Burada da dekorativ tətbiqi sənət nümunələri görürük. Azərbaycan milli geyimləri, bəy, xanım geyimi görürük. Daha sonra xalça görürük. Qarabağ xalçasıdır bu xalça. Bir də mis közə görürük. Daha sonra gəlir Mircəvad Mircəvadovun Günəşli atlı rəngkarlıq növünə aid olan bir rəsm əsəridir. Daha sonra Mənim nənəm və babam. Bu da Tağı Tağıyevin portret və məşə janrını özündə birləşdirən bir rəsm əsəridir. Burada Eyüp Məmmədovun Qoca balıqçının portreti görürük. Bu da rəngkarlıq növündədir. Həm portret, belə deyim də, həm də məşə janrına da aid etmək olur. Daha sonra Mənim Azərbaycanım Asif Cəfərovun, yenə bu da məşə janrında və rəngkarlıq növündə olan bir rəsm əsəridir. Daha sonra burada da dekorativ tətbiqi sənət nümunələri görürük. Və burada da David Kazımovun Səməd Vurğun adlı portretini görürük. Portret janrında aid olan bir rəsm əsəridir. Burada da Tahir Salahovun Qırmızı bibərlə natürmort əsərini görürük ki, bu da natürmort janrına aid olan bir əsərdir. Burada da Lahıcın Kürtacı kəndi Maral Rəhmanzadənin mənzərə janrında çəkilmiş rəngkarlıq növünə aid olan rəsm əsəridir. Burada da yenə təsvircə sənətə aid olan texnikalar görürük. Akvarel var, guaş, pozan, sonra karandaş yunan, yağlı boya, palitra var. Rəngləri qarışdırmaq üçün burada su qabı var, fırçaları və s. Daha sonra gəlir Sadıq Şərifzadənin Üzüm yığımı. Üzüm yığımı bu əsər, yəni baxanda görürük ki, bir neçə janrı özündə birləşdirir. İlk növbədə deyim, rəngkarlıq növünə aiddir, çünki boya ilə çəkilmiş bir təsvirdir və həm məşə janrındadır. Mənzərə var, mənzərə janrına da aid etmək olur. Eyni zamanda insan təsvirləri olduğu üçün portret janrına da aid edilir. Daha sonra gəlir Cıdır düzü Qarabağ silsilə əsərlərindən biridir. Səttar Bəhluzadənin və rəngkarlıq növündə mənzərə janrına aid olan rəsm əsəridir. Burada da Mənim anam əsərini görürük. O da Səttar Bəhluzadənin rəsm əsəridir. Yəni Səttar Bəhluzadəyə aid olan bir rəsmdir. Və burada da Abşeron bağlarında görürük əsəri. O da Səttar Bəhluzadənin əsəridir və natürmort janrına aid olan rəngkarlıq növündə çəkilmiş bir rəsmdir. Birinci sinif ilə demək olar ki, hamısı şəkilli məlumatlardır. Burada aplikasiya haqqında məlumat verilib. Aplikasiya, belə deyim, kağızlardan kəsərək yapışdırılmaqla müxtəlif təsvirlər yaratmaq olur.
Yəni bu aplikasiyadır. Daha sonra gəlir burada Quş Satan Qız Natiq Fərəzulazadəyə aid olan rəngkarlıq növündə olan bir rəsm əsəridir. Burada da oriqami haqqında məlumat verilib. Oriqami də kağız qatlama sənətidir. Yəni kağızları qatlayaraq müxtəlif fiqurlar, formalar yaratmaq olur. Onun deməli aplikasiyadan fərqi ondadır ki, aplikasiyada yapışdırılaraq, kəsilərək yapışdırılaraq təsvir yaradılır. Oriqamidə isə qatlanaraq təsvir yaradılır. Burada Mirzə Qədim Miravaninin Qızıl Gül və Bülbül adlı əsərini görürük. Bu da qədim Quba xalçasıdır. Dekorativ tətbiqi sənətə aid olan bir nümunədir. Yəni bir növdür, belə deyim. Daha sonra buralarda elə bir şeylər yoxdur və Səttar Bəhlulzadənin Torpağın Arzusu əsərini görürük. Səttar Bəhlulzadə belə deyim, impressionizmin banisi hesab olunur və onun mənzərə janrında çəkdiyi bir rəsm əsəridir və rəngkarlıq növünə aid olan bir rəsmdir. Daha sonra gəlir Bəhruz Kəngərli. Bəhruz Kəngərli də mənzərə janrının əsasını qoyan, portret janrında çox sayda olan Qaçqınlar silsiləsinə həsr etdiyi əsərlər, yəni var. Qaçqınlara həsr etdiyi silsilə əsərlərin müəllifidir və Bəhruz Kəngərli ilk dəfə, yəni özünün rəsmini çəkmiş, yəni avtoportret çəkmiş Azərbaycanlı rəssamdır və ilk ali təhsil alan rəssamdır. Burada da Bəhruz Kəngərlinin Oğlan Budaq ilə əsərini görürük. Bir də Qırmızı Yaylıqlı Qız. Daha sonra Baba Əliyevin Ana ürəyi əsərini görürük. Bir neçə janrı özündə birləşdirib. Daha doğrusu iki janrı, həm məişət, həm də portret janrına aiddir. Təsvirdə əsasən 4 qadın yer alıb. 3-ü ön planda, biri isə arxa planda. Sonra gəlir Əzim Əzimzadə. Əzim Əzimzadə də insanların gündəlik həyatını təsvir edən, belə deyim də, təsvir etmişdir. Çox sayda belə rəsmləri var. Bunlara misal Varlı evində Ramazan, Kasıb evində Ramazan və yaxud da Varlı evində Toy, Kasıb evində Toy kimi əsərləri misal göstərmək olar. Burada da heykəltaraşlıq növünə aid olan Cavad xanım heykəlin, adlı heykəlini görürük ki, Xanlar Əhmədova aid bir əsərdir. Daha sonra Fuad Əbdürrəhmanov heykəltaraşlıq məktəbinin yaradıcısı, banisi. Burada da onun Çoban adlı əsərini görürük və Oxatan. Hər ikisi Fuad Əbdürrəhmanova aid olan bir əsərdir. Burada elə bir məlumat yoxdur. Burada Niderland rəssamı olan Van Goghun əsərini görürük. Yataq otağı rəngkarlıq növündə olan bir rəsm əsəridir. Və Şahnabad dağları Səttar Bəhlulzadənin qrafika növünə aid olan ağ-qara rəsmidir. Burada isə Filarmoniya görürük. Oqtay Şıxəliyevə aid olan bir rəsm əsəridir. Və Filarmoniya, belə deyim, bu əsər adətən şəhər mənzərəsi olduğu üçün bunu Veduta janrına aid edilir. Yəni, belə deyim də, mənzərədə şəhər təsvir olunubsa, bu Veduta janrına aid edilir. Daha sonra dayaqlar, çəmənliklər, çaylar, bunlar daha çox mənzərə janrına aid edilir. Və burada da Bahar nəğməsi əsərini görürük. Səttar Bəhlulzadəyə aid olan. Bu da mənzərə janrındadır və rəngkarlıq növündədir. Burada isə Bəhruz Kəngərlinin Dağ Mənzərəsi adlı rəsm əsərini görürük. Bu da mənzərə janrına və rəngkarlıq növünə aid olan bir rəsm əsəridir. Daha sonra Yelencəkdə Renoir'ın, fransız rəssamıdır Renoir. Burada da onun həm portret, həm məişət janrını özündə birləşdirən bir rəsm əsərini görürük. Yəni, çalışaq bunları göz yaddaşımızdan istifadə edərək yadımızda saxlayaq. Burada isə Səttar Bəhlulzadənin Azərbaycan nağılı adlı rəsm əsərini görürük. Burada da yenə dekorativ tətbiqi sənət nümunələri göstərilib. Milli geyimli bəy və xanım. Burada Bəhruz Kəngərlinin Milli geyimli qız portret janrında rəngkarlıq növündə olan bir rəsm əsəridir. Daha sonra Xalidə Səfərovanın Basketbol adlı əsərini görürük. Deməli,
əsər rəngkarlıq növündədir və burada 5 qadın təsviri yer almışdır. Demək olar ki, 5-ci sinif elə bunlarla yekunlaşdı. Daha çox, yəni əvvəldə də qeyd etdim ki, şəkilli məlumatlardır. Göz yaddaşımızdan istifadə edərək, yəni bunları yadımızda saxlamaq lazımdır. Çox sağ olun. 1-ci sinifin izahı bu qədər.